Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini, tibb üzrə elmlər doktoru, ürək-damar cərrahı Rəşad Mahmudov ona ünvanlanan çox sayda suallara cavab verən həkim, koronavirusdan müalicədə əsas nələrə diqqət yetirməyin lazım olduğunu açıqlayıb Reşad Mahmudov bildirib ki, ölkənin koronavirus üçün ayrılmış ən yaxşı xəstəxanasında işləməyinə, ağciyərlərinin tutulmasına və onun müəyyən bir hissəsinin pnevmoniya olmasına, xəstəliyin yarada biləcəyi bütün xüsusiyyətlərin, halsızlıq, şiddətli ağrılar, dad və iyibilmə duyğusunun itməsinə, ciddi baş ağrısı və digər problemlər yaşamağına baxmayaraq, ev şəraitində qripin diktə etdiyi sadə üsullardan istifadə edib. Bol mayı və çay qəbul etdim. Eyni zamanda bal, mürəbbələr və təbii qidalardan istifadə etdim. Bunlarla yanaşı ölkəmizdə çox rahat tapılan sadə antiviral dərmanların erkən dövrdə istifadəsi vacibdir. Yüksək hərarət olduqda isə Parasetamol, vitamin C istifadə etməklə və yataq istirahəti ilə bu xəstəliyin öhdəsindən gələ biləcəyəmə inanırdım. Tövsiyə edirəm ki, heç bir insan qorxuya və stressə düşmədən immun sistemini möhkəm tutmağa çalışsın. Eləcə də insanların lazımsız yerə xəstəxanalara axın etməsi bu virusun özündən böyük təhlükələr yaradır. Odur ki, sadə şikayətlərə görə xəstəxanada yatmağı doğru qəbul etmirəm və bu gün keçdikcə Dünya tibbi tərəfindən də bir daha təsdiqlənir. Xəstəxanalara sadəcə oksigen müalicəsi üçün getmək tövsiyə oluna bilər. Onun xaricində xəstəxanalara üst tutmaq bizə faydadan çox ziyan gətirəcək. Superinfeksiya olmadan antibiotiklərin kontrolsuz və nəzarətsiz istifadəsi, deksametazon kimi immunsupressiv müalicənin insanlar tərəfindən kütləvi şəkildə istifadəsi əks göstərişlər verir. Odur ki, bu dərmanlardan həkim nəzarəti olmadan qətiyyən istifadə etmək olmaz. Bu gün ağrılışmaların ən böyük səbəbi də elə bu dərmanlardır. Həkim vurğulayıb ki, bütün çətinliklərə baxmayaraq, vaxtında antiviral terapiya və özümüzə diqqət etməklə virus 1 həftə 10 gün içində keçib gedəcək və heç bir iz qoymayacaq xəstəlik olacaq. Gülbənə Hüseynli, Mətbuat AZ